Perşembe pazar Gaziantep'te efire kaydır komedi kana. Gülmeli mezeli sahneler ile size gülüş verir komedi kana. Yepyeni sahneler eğlenceler, Edirne her şeyin en güzelini. Sizlere gülüşü bahşeder biz, sizin karşınızda komedi kana. Edirne gayrı komedi kana. Baş sponsorumuz ise Rockol Plus'tu. Rockol Plus her növ daxili divarlar için yüksek keyfiyyatlı sağlam boyadır. Üzerine düşen çirk veya ləkə asanlıqla silinir ve hiçbir iz bırakmır. Çatlamır, ne de ki qopmur. Yan təsirlere karşı olduqca dözümlüdür. Yüksek beyazlığa ve örtücülüğe malikdir. Rockol renklendirme sistemi ile istənilən rengi elde edebilirsiniz. Rockol Plus. Plusumuz silinebiləndir. Kaynar xəttimiz ise Ulduz 30-30. Xüsusi sponsorumuz Bizon'dur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevrilməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Sponsorumuz xanımlarımızın evdə ən yaxın dostu olan Quix əşyalarıdır. Quix əşyalarını ölkəmizin bütün bölgələrində elektron məhsullar satılan mağazalarından həmçinin ofisat mağazalar şəbəkəsində əldə edə bilərsiniz. Quix'in şirə çəkəni, ət çəkəni, kofi üydən aparatı, mikseri, feni, toz soranı, blender və elektrik peçi ailə qurmağa hazırlaşan xanımlar üçün əvəzsiz cihizdir. Quix əşyaları, evimin əşyaları. Sponsorumuz Magna Plastik Boru, profil və aksesuarlardır. Cahan Sənaye Kompleksinin məhsulu Magna, Naxçıvanda yaradılan 8400 kvadrat metr qapalı sahədə illik 10.000 ton plastik, 120.000 paqon metr panel radiator, 60.000 paqon metr alüminium radiatorlar istehsal edir. Məqsədimiz Azərbaycanın rifahı və iqtisadi inkişafına öz töhfəmizi vermək, ölkəmizlə birgə inkişaf etməkdir. Azərbaycanın brendi olan Nati markası illərdir ləzzətli vafil və peçenyalar istehsal edərək hər kəsə möhtəşəm dadın sevincini bəxş edir. Hər dadanda sizə xoşbəxtlik verən lay-lay vafilləri və olle şokoladlı sandviç peçenyaları artıq gündəlik həyatımızın vazgeçilməzinə çevrilib. Nati, aç ye, xoşbəxt ol. Digər sponsorumuz Ansar Retro ət və ət məhsullarıdır. Unudulmaz ləzzətin və fərqli dadın ünvanı Retro Ansar Retro ət və ət məhsulları günün enerjisini səhər yeməyindən almaq üçün əsl seçimdir. İslam qanunları əsasında hazırlanan halal ekoloji təmiz yüksək keyfiyyətli Retro Ansar ət və ət məhsullarını bütün marketlərdən əldə edə bilərsiniz. Retro Ansar kalbasa səsisləri ilə ağız dadınız çox dəyişəcək. Ansar Retro halallığın süfrənizə gətirdiyi bərəkət. Və digər sponsorumuz haqqında sizə məlumat vermək istəyirəm, əziz dostlar. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günə baxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da irliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Çayı hərə bir cür içir. Bəziləri açıq içir, bəziləri tünd içir, bəziləri də limonlu içir. Axır ki, nə olur olsun, hər kəs əsl çay istəyir. Bax, elə əsl çay belə olar. Şri Lankanın bağlarından gələn Tudor, əsl çay budur. Hər vaxtınız xeyir olsun, əziz dostlar, əziz komedixana izləyiciləri. Xoş gördük sizləri. Əziz dostlar, ötən buraxılışda o qədər gözəl təəssüratlarla ayrıldıq ki, çalışdıq ki, bu həftədə sizlər üçün bir-birindən gözəl, sevimli, maraqlı, gülməli səhnəcilər hazırlayaq. Və səhnəcilərə başlamamışdan ilk öncə istəyərdim xüsusi qonaqlarımızı salamlayım. Azərbaycanda futbol adı gələndə, yəni mənə görə deyərdim ki, üç isim var. İlk mənim üçün Rəşad Sadıxov. İlkiyədə. Xoş gəlmişsiniz. Gözəl istirahat arzu edirik sizlərə. Bir alqışlar gəlsin. Hacı Əliyev. 3 qat dünya çempionu və 2 dəfə olimpiya mükafatçısı. Xoş gördük sizləri və digər idmançılara salamlayırıq. Xoş gəlmişsiniz. Gözəl istirahat arzu edirik hər birinizə. Əziz dostlar, silsiləli səhnəci ilə başlayacağıq sizlər üçün. Uzun zamandır səhnəci oynamırdıq və hamının belə deyək, bildiyi səhnəci idi. Şəmmədin İbəri şousu. Sizin alqışlarınızla başlayırıq bu səhnəciyə. Thank you.
axla dələ bir. Bir dəfə bu verişə durma başlayaqdır ha. Əhəm acı teylədim, sizə teyləyəcəm, bax deyirəm sizə. Salam, hər batın seyir olsun. Əziz, məlum, çivitoy, çivitoy, qunaqlarım. Hər birinizi xoş gördük. Deyirəm, səhər həyətinizdə o xoruz banladı. Onda bilir ki, Şəhmədin Acib bəşi olsu efirdədir. Efirdədir. Bir dumbul dotsa o. Başladı, dayandı, dayanmışsan. Bizde deyirlər, yazıqsan, məni oraya yetirmə. Deyirəm ilə, ilə bu tipdəcə davam edirəm. İlə iç qulağımız 30 ildir sənətdədir, oxuyur, müğənlilik eləyir. O restoran yoxdan orada lülə yeməsin. İlə istəyirəm, onu çağırım. Mürvət, külək, gəlin! Krasavçik. Öpürəm səni Şəmməd, salamlayıram səni Şəmməd. Nə var yox? Şəmməd, məni tez-tez çağırma verişə, məni tanır Şəmməd. Bu xalq məni tanımalıdır. Mən sənətkaram, mürvət küləkli. Mənim küləyim çatmalıdır hamıya Şəmməd. Sən nətər gəldin verişə qonaq? Şəmməd, inandım. Nətər istəyir Şəmmədi verişə gəlmək? Şəmməd, verişin vaxtında elə seçmirsən ki, adam bilmir səhər altda durub verişə gəlir, yoxsa haşa gəlir. Ədir ağarım, setkə doludan verişdə ancaq indi verdilər. Dedilər, ancaq Şəmmədin vaxtı səhər... Söhbət deyirəm, nədir, dınqa deyil, nədir? Uy, hə, qayıtlar ki, ancaq səhər verə bilərik. Səhər? Mən də yolum uzaqdan, bilirsən, Ramadan gələm. O səhər-səhər yolun qıranda o itlər zümrəyə maşına. Mən də peşkom gələm axı. İnan, onlara boğuşub gəlməsəm, bir də alınmış. Heç dişləyib mi səmişəm mən? Quduzluq iğnəsi vurmasam, ayıb olmasın, arxam deyiş-deyişdir. O tomcər də o top suyu içir, suyu sədə buradan su fışqırır ha. O gün deyəm. Gülüşünə əladır, Səmməd. Gülüşəməd, bugün xahiş edəm. Mürvətə söz çox ver, Səmməd. Mürvətə xalq tanımalıdır. Xalq tanımalıdır. Tanıtdıracam səni. Bu oralarda bir yerdə doğmuş. Oturacam burdan mən. Hadesdən doğmuş. Yaxşıdır. Elə bu tepdəcə davam edirəm. Növbəti qurağımız Amürbət. Şairədir. Eşdirsən mə? Ağzın arifarı var, sən ələm. Deyirəm, şairəd qonağımı. Hə, laf yaxşı. Zəzənlə onu dəvət edəyim. Mənim burumda problem var, ağzım o qədər açıqdır, Şəmməd. Hə. Çox gözəl şeirlər yazır. Yaxşı. Amma inandırıb sənə ki, şeiri yazanda birinci ərini oxuyur. Əri bunu çırpır. Ondan sonra... Cəmaata bıraxır o şeyi. Mənalı şeir olur, deyə əri çırpır onu. İcazəniz onu dəvət edeyim. Münəvvər Zırtqoz, gələs! Yaxşıyam Şəmməd, xoş gördük səndə. Sinəm yenə gül açıb, nədir bu, xeyirdir mi? Sinəm də oldu, bədahətən şeirlər deməkdən, qəzəllər zatlar sinəm də gül açır ona görə. Xoş gördük. Nətərsən? Deyirəm, sağ ol, qadan alaram, saymısan, seçmisən, verilişə dəvət eləmirsən, amma çox pis vaxtadır verilişin. Sabahdandan, gecənin intihar neçəsindən durmuşam, bəzəmişəm, kişi evdə dava salıb ki, gecə vaxtı bəzənib haraya gedirsən. Az, deyilə Şəhmədi verişinə gedirəm, dənə. İnan, setkada yeri yoxdur, ancaq səhər verirlər. O da ki, operatı tapam verəm, bayaqdan gedim burada reki basayım. Elə gedirəm, özüm basayıb qadirəm, basayıb qadirəm. Hə, yenə sağ ol, yenə sağ ol, saymısan, çağırmısan, hörmətli olasan. Mənim də bir təzə şeir kitabım çıxıb. Elə dedim, gəlim verilişə o şeir kitabı haqqında danışım. Kitabımın da adı belədir ki, axşam bir bizə gəl. Ər ona görə şübhələnir də səndən. Kitaba bax. Nə adı, nə adı, adı nə idi? Axşam bir bizə gəl.
Biraz mı olarak Zeynep'e kimsə mesaj yazıysan? İnat mı olar? Yeri buralarda bir yerde doğmuş sana söz vereceğim ben. Sağ ol. Sağ ol. Kasap, ha. Elə bu tepdəcə devam edelim. Növbəti qulağımız gözəl müğənidir. Eşitsən mi? Növbəti qulağımız gözəl müğənidir. İllərlə bu sahədə yəni ad qoyub bu insan. Kesin və toyların birində nətər oxudursa, nətər zilə qalxıca kəllə beyin travması alıb. Elə bir müğənidir. Dirşad kədəridir. Gəlin! Salam aleyküm. Hoş geldiniz. Ne dersen ki krasavçik? Ne? Ne dersen ki krasavçik? Çok sağ ol, yakışı olasın. Sen ne derden? Bacar ne derden? Ya, yakışı, hoş geldin sen. Ne var ne yok, canın başına derdi. Çok sağ olun, ben de sizi salamlayıram. Hoş gördük. Hele dedim ki siz beni bu verişe birinci defa çağırırsınız diyene dedim ki sizin için gelende bir hediye alım. Onun için de hala size bu kurgu size getirmişim. Ne kadar hemen ben kurgu? Dənizdir mən, çimiş nə bilmiş mən? Birisində zədi Şəmad müəllim. Mən sizin yanınıza gələndə, yəni vaxtım ki saat, sizin verişiniz elə vaxta başlayır, saat 7-də. İnan, sədərək, mədərək hamısı bağlıydım. Hər yanı gəzdim, bir şey davam edim. Onu öyle həyatdan bunu uşaqsın almışdım. Balaca çoşqadır, çoşqa, donuz. Görürsün, elə sizin adı da layiq. Sağ ol, sağ ol, çok sağ ol. Burada kuruyor da var. Her şeyin vardı, bizde bu kurgum yok idi. Orada ya sağ ol, yakışı aldın gel. Sen bancın yok idi kuruk. Gördün mü yüreğime necə damı görsen. Sanki amcam oturarsan fırlanarsan. Evde, hoş gelin. Evde bana bak. Ben seherden o bufete nalbaki tabağı miram, hamısını getirip dizi bırakıyorum. Gel açıkçası burada dağıttana. Yer, yer. Bufetin bütün nalbakilerini döküp buraya. Onu da teyleyeceğim ben. Hadi yüreğiniz de buraya eləş. Oy. Vaxt eləyəmədim, balaqlarını da düzəltdirdim, dərzi tapamadım istəyir. Abuqar, bir yüngül var, məsələn ki, buzdatan da bunlar ağaçsın, səhər-səhər. Amma dayan dedə, dayan dedə, yaxşı mı? Amir Bət, istəyirəm belə üç sual sağa verim. Yaşa. Yox, sual deməyəcəm, səndən söz soruşacağım. Ananızı çox istəyirsiniz? Bəli. Nə qədər? Dünyalar qədər. Çox sağ olun. İndi növbəti sualını verim sizə. İndi sən həqiqətən bu 30 ildir sahədəsən, yoxsa yalandan basıb bağırıysan mı? Yəni, Şəmmət, mürvətin ürəyi doludur, mürvət danışdır. Mürvəti bu xalqa tanıdır. Bax, bugün şovbizdə qan eləyənlər mənim əlimə su tökməyə yaramır. Mən yeganə bu şovbizə müğənniyəm ki, mənim bir çox müğənnilərlə duetim var, ən tanımışlarla. Məsəl üçün bizim Faiq Ağayev. Nədir o, Cənab Qızılçıləgir? Mənim ondan duetim var, gör, bilirmi? Yox, xalq bilirmi? Kim nə, Faiq ilə? Ağrı bilir ürəyəngə olsun, harada oxuyacaq Faiq ilə? Harada oxuyacaq Faiq ilə? Kimicin canım, Mürbə. Bax, onu hamı eşdim, o mahnı vaxtıyam çox partladı. Oxu görək. Giley dolu gözlərimi biləydin, kaş biləydin. Bax, bu... Var mı? Bunu qardaşın çalıb, bu fiti. Bax, bu fiti qardaşın çalıb. Amma bax, gör, bu xalq bilirmi onu? Gör, xalqın xəbəri var mı? Sən belə olmağa baxma, Şəmməz, bu fit var mı? Bu fit elə mahanın ən partadan yeri idi. Faiqin qulağından uzaq, ən partadan yeri bu fit idi. Mən bu fitdən sonra Bakıda şallıq evi qalmaq ki, mən orada fit deməyim. Məni hamı fitlə çağırır. Yəni, nə olsun ki? İndi sən bir barədə fışqırıq çağırsan, o deməkdir ki, sən Faiqin duet oxuyursan. Onun kirpində inək də çəkilib. Onda inək də sorusunda deyilsin ki, elə mən Faiqin tərəf müqabilə olmuşam. Yəni, Şəmməd, özə o mahnıdan sonra bu fitə baxmaq oradan dəb düşdü. Bilirsən mi? Fitə baxmaq. Əvvəl fitə kimi yaxsa verdi? Məndən sonra. Səni şey, belə fitlə çağırırlar. Məsələn, yaxın adamlar belə çağırır.
Bilirəm ki, özümüz işlərdir. Uzaq, yad belə salın. Mən bir dənə normal adam tapamadım, ondan bir yerə salasam verişəm. Mən 400 manat pul verməyəcəm buraya gəlmək. Əbizi dükirmişsə dayasak, nəyədir bu camatı istəyirsən bunu? Nəyə, birin fışdırıqla, birin nə bilim... Sən canım. İndi istəyirəm növbəti sualı bizim gözəl krasavica... Naza bax, naza bax, naza bax. İstəyirəm o sualı ona verim. Xoş gəlirsən, qazı bir daha. Sağ ol, qadan alaram. İndi sən dedin, şehir zat yazanda nə, düzmü? Danış görək, nə şehir yazırsan, hansı şehir yazırsan, bir danış görək. Uzun müddətdir şehir yazıram, Şəmmət. Neçə vaxtı yazırsan, nənə, neçə vaxtı, neçə müddət yazırsan? Harada sabah deyim də, üç ayı başa vurmuşam. Elə dərindən götürdüm, dedim, eramızdan əvvələ gedəsən belə. Ömrünü həsirirsən, ha, sağa deyim, sağa deyim. Nədən yazsan, nənə, hamıza maraqlı görmü, maraqlı görmü? Çox maraqlıdır. Hamıza maraqlı görmü? Hamıza maraqlıdır. İndi hamıza maraqlıdır, sən hansı mövzuda daha çox yazan, nənə? Yəni, sevgidə mi yazıysan, təbiətdə mi yazıysan, ev remontuna mı yazıysan, nədən yazsan, denə görək. Şəmmət, mən 55 il sinəmdə bastırdığım sözləri yazdım. 55 il dözdüm, dözdüm, sustum, sözləri attım içimə, bir də gördüm sinəm xırıldayır. Elə bildim, soyuq dəymədi, getdim, analiz də verdim, dedim, koronazad olaram, negativ çıxdı. Sonra bildim ki, soyuq dəymə deyil, bu insanların soyuqluğudur mənim sinəmə yığılıb da olub. Dedim, onları bir boşaldım vərək üstünə, o vaxtdan da yazıram. İlk şehrim belə adlanır, qurcalama, qaynana. Sonra? İkinci şehrim belədir ki, evə gələn şorgöz kondisioner ustası. Dadam gör haqqı, burada normal adam yox ya. Sən deyib, nə yaşayıb onu yazıb ha. Kirmişsən, nənə bir cüz xanım danışır, nənə bir mədəniyyətimiz olsun, nənə. Atışat, asakal adamsan, nənə bir bunu kirmişsən, sarılsan orada. Dördüncü şehrim dayanacaqda bir təsadüf. Beşinci şehrim üstümə hücum çəkən canavar sürüsü. Az bu nə şehr başlıqları deyil, əvvəl şeydir, Xəzər xəbərdə xəbərlərin başlıqıdır. Yəni, Şəmmət, mən... Sən İmmət, şehrin adı başım rahatlar, o teyvində banka bağla, yaxşı mı? Yaxşı ideyə verdin, ay Şəmmət mənə, növbət şehrin belə olacaq, qışa bağlanan banka. Mənə... İdən belə qal. Ay? İdən belə qal. Ya! Minəm var. O minəm var. Hə, işidirəm. Kimdir? Bana bax, ya. Ya minəm var, mənəmə. Hala biz bir yerdə institutda oxumuşuq. Minəm var, mən tanımadım, mən Dilşadandıq, zə. Boy, Dilşad. Tanıdım. Özüm ölüm tanıdım. İnstitut vaxtda mənə sevirdin, sürünürdün dalımca. Hə? Efil bəy. Sağ ol, minəm var, oldu, yaxşı. Sevirsən mi, Dilşad? Sevirsən mi? Münəvvəri sevirsən mi? Gedmə, gedmə, o mövzuları gedmə. Nə deyirsən, ə? Gerişinə var, o mövzulara getmə. Oldu, minəm var, sağ ol. Qalat elədim, üzr istəyirəm. Sən elə narahatsan ki, səhər-səhər yetdiyin yaşıda arvada çox yatıb, rahat danışın. Hələ bizimkilər manji yola sablar, 5-dən oturur, televizora baxırlar. Oldu, minəm var. Buna şehrin olmayıb bununla, ha? Dilşatla bir gün. Sənin... Amir vət. Bir danış, nənə, sonra növbəti düetikin olub bu, olmayıb, nənə. Şəmmət, mürvətli, bunları tanıyırlar, mənə tanıdı, Şəmmət, bu xalq mənə tanımadı. Danış, nənə, danış, nənə, tanış. Sən mən canım, sən mən canım, qutaraq ki, ya. Bir adamı fışırıqdan çağırırlar, nə xalq mənə tanımadı, ya. Sən kimlə danışsın, nə danışsın, sən ki? Fışqırma, çağırma, baxma, mən yeganə müqəlliyəm ki, bu şovinistə. Mənim Türkiyənin popstarı Tarkanla mənim du Kaderim küskünlü bela, yakalarsam... Bak o, eləyən qardaşımızdır. O mağarında. Nə olsun, nə olsun, sənin kimi mətbuat işçiləri gör yazır mı Müzəffər Küləhlinin sənətindən? Heç kim mənə tanımır. Amma onu bilir ki, mən əziyyət çəkmişəm. 10.000 dodağın içindən bu dodağı seçiblər. İnandırım. Klip partiyadandan sonra hamı mənim ağzımdan danışırdı. Fit qaldı bir qaqa, hamı mənim beyi çağırdı. Mən o yollarda... Sən öləndərin bəzəhli qabırı, sən canı sakit durur da, görürsən bir şey eləyib burada. Sən canı kirmişsə durur da. Şəmmən, inandırın, mənim 39 yaşım var, hələ mənə adımdan çağırmayıblar. Bilmişəm,
Mən səni də deyim. Mən sənin dodağına baxanda sən 39 yaş vermərəm. Sən can üçün deyirəm. Sən biraz vaxtın keçirmişsən, 50 yaşlı dodağa oxşayır. Sən niyə məni, ay sən əsgər, məni qınama. Gör Tarkan nə qədər konsertlər verib. Onunla bərabər gəlmişəm. Maçlata maçlata bütün turcan gəlmişəm. Buna dodaq da özəl. Verirsən, sən söhbət edirsinizmi? Yox, nə qədər indi? Verirsən, bir imkan var. Buruşam mən, boş qoydum. Sən mənə baxsın, bir cümbədəsən, bir şeyləsən. Bir dənə dodaq mağazı, xahiş elə. Ha, Aminüş. Sən. Atırt qoz. Az bir şiirdir, biz bir pozitiv enerji verir. Bəhtən elə deyimsən, elə. Deyim, nana, şiirlərimdən birini deyim. İndi istəyirəm bir şiirimi deyim, onu da yazmışam o vaxtı. İlk məhəbbətimə bir quş. Da verişlərə çox quşdama. Ümid edəm, həmin quş sən dörsən. Yəni, şiirlərindən görürəm, quş çox olub, amma sən dörsən mənə. Buyur. Hələ də səni unuda bilmirəm. Yaşa. Bilirəm. Mənim abi, minə ver, minə ver. Ağza gələni bir də danışma, haykəyə. Minə ver. Bura onun yeridir. Sən balalarının canı, onu sonra danışar. 20 il keçib, sən başlıyor da. Burada niyə o söhbəti açırsan? Dilşad, mən qadan alıram, şiir deyirəm. Müsaadiyyəti yoxdur. Özə götürürəm. Tamam, elə. Buyurun, şiir, Minəvar xanım, buyurun. Şiir deyirəm. Şiirim, ilk məhbətimə bir quş. Şiir icazə versəz deyərdim. Buyur, buyur, tamam, elə. Hələ də səni unuda bilmirəm. Gözüm hər yerdə səni axtarır. Yəni, axtarmasın da, mən evliyəm, sən qutar da bunu. Baxçada, bağda gözüm səni gəzir. Hərdən istəyirəm, gəlim. Evinizin qapısını döyüm, üzvü görüm, gedim. Zə, sənin başın xarabdır, sən nə qapısın? Mənim evimin qapısında sən nə işin var, sənin başın xarabdır. Sən ölənlərin gönlən qapıman gəlmə, mənim... Sən mənim canım, sən başı ödəm, mənim arvadım var, mənim 20 yaşında oğlum var, institutda oxuyur. Adi, işət, dayandana bir imkan verir, macal verir. Şəmmət. Adi, bu saat onun dodağını çiçəyəcəm mən. Dodağın ne düşünüyor bu? Dandana bir dakika. Deyim mi şiirimi? Buyur, buyur. Bilirəm, rəfiqələrimdən məni soruşmuşsan. Səni soruşanın dədəbə dədəsin əlavə. Səni soruşanın burdan salamat çölə çıxmasın. Səni soruşanın bax deyəcəm ab. Mən sən nə ki soruşmaq? Sən nə ki soruşmaq? Sən soğan mı yiyibsən? Sən niyə görürsən? Mən səhər pəndör yumurta ilə iki dən balada soğan yemişəm, iyi gəldi ya. Onda qoy, nəfəsimi dala danışım. Mənim o. Bax, sənin canın üçün deyirəm ki, ha, mən bax, peşman eləmə ya. Sən ölənlərini görüb, başqa temaya keç. Bir bacar ver, nə qoy, sözünü bitirsin. Hələ, bu işi gəmbə çıxınlar buradan, deyirəm, arva deyirəm. Nə deyirsin, hə? Buyur, buyur, ümumiyyət ver, buyur. Mən bilirəm. Bilsəyim, gəlmadın. Səni məcbur evləndirdilər. Öz xoşuma qalsaydın, sən məndən əl çəkməzdin. Keçib də üzrə, keçib, gecdi, gecdi. Nə? Elə istəyirəm ki, əl-ələ tutaq, qaçaq gedək uzaqlara. Nə? Nə deyir? Zə! Məni o uzaqlarda gəlib tutub bilirsən, minyələr. Elə o uzaqda elə. Mən videoya çəkərlər sonra. Nə danışam sən? Deyirəm, mənim 20 yaşında oğlum var, instokları deyir ki, əl-ələ tutaq qaçaq. Həmən canəyim, mənim əl-ələ tutaq qaçamaqdım deyir. Dilşad, mən şehir deyirəm, mi qazanırım? Az, deyir, çar, nələ, sənə, gözün olə ondadır. Bu, qırağa baxdanışlar, ha, için qımışır ilə. Şehir deyirəm, ana. İlhamlanıb deyirəm, ana. Mən izi bilə saracaqlar, sən şehirə qutar da bunu, ha. Yatırtdın bizi, tez ilə. Sabir sirraçım. O, iddia adamlarım gələ. Sabir sirraçmalıyam, sən istəsən də, istəməsən də mənim yanımda qalmalı olacaqsan. Ola, qaldım, ha, ola. Çünki sən mənim oğlumun atasısın. Ay, yalan deyirəm! Dadanı görək ki, yalan deyirəm! Sən ölənlərini görəm, arda televizyonda baxın. Mənim sənə barmağın dayıb səbərəm, mən kərəksizəm. Ay, bəm, deyirsin, axı səbərəm. Nə görür, ha?
gel. Ben içti dokuyanda sana uzaktan bakmağım ne? Sen ne oldu? Ben oğlum oldu ya. Ne oldu? Bana abi birbirine baktı onun oğlu. Sarı dede. Ben bak dedemin görak dedim. Onun elimde hepsi var ama. Sen de. De. Şey. Serfinaz. Bak. Bak canım için diyelim ki benimle onun arasında ancak bacı kardeş Finaz. Bacı. Normal danış da. Yani Şemmet, ben... Mevzu değişir. Mevzu değişir. Dön edelim, dön edelim. Ben bu faltıyla, duayla ev yıkan görmüştüm. Şehirle ev yıkan bir defa gördüm. Sen bu payman adını koy, bir kuşun hikayesi. Ne işin var bu kişiyle? Onsuz da gidi ve iki mehbetme bir kuş. Neyse, sen de... Şemmet, biz azı vermem. Benim sinem de oldu Şemmet. Evet, sen de danıştın. Müzeffer'i bu halk tanımır. Tanınız beni Müzeffer'i. Gör, soruş gör, bilirler misin? Benim isim var, YK ile manım var. Gör, bilirler mi? Vaktiyen hamı ezber okurdu o mahalle. Bilirsen mi? Eksin mi? Hası da. Yazmırsın. Müzeffer'den yazmırsın. Bir deyin adına mı? Ne hası da o? Ben vaktiyen İsmail YK'da bir tane yer var. Dedim ki, neredesin oğlum? Buradayım baba. Evde işin yok mu? Puh, gelme bir daha. Bak o tüpüren benim orada. Puh, evim benim bak orada. Gör, halk bilir mi? Halk bilir mi? Fitten, maçtan sonra ben tüpürceye düştüm. Sen de gözüne tüpüreceğim abi. İmkan verdin ha. Vay, hadi inşaat. Öyle bir yaktan öyle o danışır, bu danışır, o danışır. Sana söz vermemişim. Bir, dur bir dıngıldat. Adam da açığı... Bunu öyle yoğundus gibi hala dıngıldat. Hal koyduz ki. Dur, bu dur. Dakika, bir enerji verdin ha bize. Bilmiyorum, hardayam, borandayam, gardayam. Meydan sana buyur. Ay seni, sen... Bak, ahir zamanlara hoşuma yanmır ha. Özümü yaman bulladırsan. Çok sağ olun. Bu ifaçılar da benim öyle öz kohma karabalarındı. Der tanış oğlum, benim öyle bacı oğlu, kardeş oğlu. Hamza o sakallı oğlan en balacamızdı. Evet. En balacamızdı. O kadar veriş tuhafı okudu. Nerede? O bir tane malyardı, bir tane mala vurdu divara. Sen onu görürsen burası. Aa, o dehşetle vurdu. Hamısı bak. Ben baba, dostlar. Ay, ne güzel bize kavak. Kavaklar Atapiler'den ustasıydı ama bana... Güzel bir mahne sizlerin şerefine geleceği. Yaşa! Anadan heç atanı yada salan yoxdur. Axı bu işdə atanın da əziyyəti var. Ata da tər tökür. Amma niyəsə bütün şeirlər elə mamıya, mamıya, mamıya. Amamiyo sənətkar, yaşa. Çox sağ olun, minnətdarım bilirəm, yeni bir mahnı idi, məlum. Adda Divijeniya. Divijeniyadı, təzi mahnı. Deyirəm, nəcə çəllət tramasamadın, Dilşad. Deyirəm, sana geç təsir et, deyən. Ne oldu? Yani mahnı təsir eləyən tabelədə yox. Çiyələn külöy nəsiyədi?
Heçliyinə pul yetmir. Bunu baş getdi. Bunu da verişimiz sonra. Qatdan, qatdan edəmə. Verişimiz sonra. Durub keyrəli qalmış. Tabii. Dur. 142 gedir. Saqla, saqla, saqla. 242 getdi. Saqla, saqla. Qaldı bu. Dur, dur. Bana vurduğun boya var ha. Tez onu yığışdır, tez tez. Ben uşaqlarım az qalsın, müəllim. Ha, az niyə qalsın? Deyim, Mətanət A'dan Rokol boyaları. İstər həm daxili məkanlara, istərsə də xarici məkanlara. Vura biləcək boyalardır. Rokol boyaları mükəmməl örtücülüyə malikdir. Yağış və günəş şüalarına davamlıdır. Çatlamır, qopmur. Zəngin, rəng çəkilə malikdir. Geçer bir öpümüyüm. Yok öpmen adına. İşe devam, işe devam. Tez bak, tez oldu, tez. 600 bak söhbeti kurtardık. İndiden böyle senin verişine gelen de hediye ile geleceğim. Ne hediye de öyle? Bizon enerji. Bizonun Blend Diamond. Yeni makit olur. En önemli bizon. Beni her defa verişine getir. Sana her defa gelen de bizonun növbe növbelerden bir kredi. Gör neler almışam. Predo bezleri, salfetkaları. Bak uşağın dərisini nem saklayır. Gece seyrek ne vaxt narahat oldu salfetkan böğründədir. Bildi mi? Yaxşıdır. Ama bunları niye almışsan? Demedin şad haber var. Şad haber kardeşim gibi gelecekti onu deyirəm. Senin kardeşin gel benimle vaxtdan şad haber olur. Molam, bir dənə icazə ver. Sənin şəkil məndən istəyiblər. Bizim ortaq dostumuz var. Mürdəşir Toğrul. Bir dənə selfi eləyək sənə. Yax, ged, daha iştin çalma yedim. Məni, ayın çamfet qanar düşür çalma. Azlarım, bilirsiniz ki ölüm haqdır. Zabitimdən təhlidəl... Ölümünə də bozbaş hazır olur. İnsan var ki, hələ bu dünyada hey alır. Kim alır? Çay, çay gəlsin sədə. Yo, mən üçün bir dənə... Cappuccino. Ekspresso elə bir dənə. Verəcəm mod salas sizə yasta cappuccino. Ya, mən içə bilmirəm çay. Mən üçün cappuccino şeylə ciyərim yanır. Ne? Mavlam, sayfan necə gedir sənin? Doyğada da vur. Zabil attan xərd. Ölüm bilirsiniz ki, haqdır. Elə insan var ki, elə bu dünyada hey alır yığır. Maşın alır. Nə bilim, qızıl alır. Ev alır. Bir də görsən ki, birdən birə dünyadan köçdü. Heç nə də ona qismət olmadı. Yəni, onun üçün də gərək elə işlər görəsən ki, səbab olsun. O köşüz məni. Bu dünyadan gedəndə, yəni sənin arxancı bir desinlər ki, bu səbab işlər çox görmüşdü. Onun üçün də deyir, vahdədil, yüləkəndə əhdəl dəqqafid, məcnunin. Yaşa. Onu rahat yaşa. Onu ərəbcə uzunluğundur, belə qısa olur. Ha, yəni, rahat yaşamaq lazımdır. Bu, inandırım, həyat elə həyatdır ki, elə fani dünyadır ki, batareyka, batareykadır ki, o da ölür. Onun da bir gün sonu çatır, o da ölür. Düzdür mən məzzim? Hərrədim, vuradım, batareykadır, yekunlaşdırdın, əlav. Bizim bu... Mərhum Dilqəm qardaşımız, çox maraqlı onun ölüm hadisəsi olub. İnan görənlər deyir, özüm dəhşətə gəlirəm deyir. Gündüzün günorta vaxtında bunların qonşuları var. Aybəniz xanım. Aybəniz xanım həyatda gəzirmiş bu baxçada. Birdən bu baxçada körlüğün içindən bir ilan çıxa, Aybənizin budunu dişləyə. Da ayağından Aybəniz özün içirə yıxıla yerə başlayı yerdə çırpınmağa, qıvrılmağa. Bunu da qonşu Dilqəm, rəhmətli Dilqəm eşidə.
Dilqam çıxa kim? Dilqam çıxa nə olub, nə olub? Gölə ki, qonşu aybəniz həyatda qıvrılır. Bunun ayağından ilan sancıb, özünü çapardan ata həyata ki, yan qonşuya bir kömək eləmək lazımdır. Görür ki, bunun ayağından ilan vurur, bu yerdədir. Bilirsiniz də, yani ilan ki sancanda gərə həmin yeri sumurasan. Yani dədə babadan belə bilmişiz, əri sumurmaq lazımdır. Dilqəm yapışır aybənizin ayağından, başır sumurmağa. Zəhər qutarmır. İlan da zəhərə bax, zəhərin töküb aybənizə. Nəysə dilqəm bu zəhəri çəkib qutaran Məmməddə. İsmət, Həbibinə ləhtələ, bəlhumi. Vəl həbibinən mün təyəkur. Amın vaxtı bunun əri gəli çıxır söhbətin üstünə. Rəhmətli də bir nəfəs var idi, bir nəfəs var idi. Bəli, elə nəfəs onu yapardı. Bir nəfəsə baxdan benzin çıxardırdı. Bu aybənizin əri yapışır ki bundan. O dilqəm bir diyan. O dilqəm bu diyan, bu ağzı qopmur. Diyanmaz. O dilqəm diyan elə bu damda götürür əlinə bir lopat canı. Qaburi həmdə şar edir. Vurur bu dilqəmin başına. Bu dilqəmin başına necə lopat gedəyirsə, dilqəm başlayır yerdə qıvrılmağa. Can. Elə bu an, görənlər deyir, bu körlüğün içindən ilan çıxır ki, nə yaxşı ki, mən yaxşı qutardım. Buna elə vuran mənə neyin yerdi? Nəysə sözüm onda yox. İndi siz təsəvvür edin ki, Aybəniz xanım balnisədə, əri türmədə, dilqəm də torpağın altında. Zabatımla, zabatımla. Ən rahat deyən Aybəniz oldu burada. Bak. Ər türmədə. Onun üçün də ölüm haqdır. Bu dünyanı çalışın, elə yaşayın ki, gedəndə sababına gedədə. Yəni, bir dəqiqə üzr istəyirəm. Mərhumun oğlu mənə telegramda yazır ki, deyir, ət biraz gecikir, ehsanat. Deyir, biraz vaxt öldürün. Görürsünüz, vaxt da ölür, Məmməd. Baxırsınız, vaxt da ölür. Onun üçün bu dünya... Heç eytibar olası dünya deyil. Yaşa. Nəsə sualı zadız varsa, ət gələnə qədər vaxt öldürək. Ətə qədər. Nəsə sualınız varsa... Məma, kapuçino yoxdur, kofe oldu. Gedər? Eyb yoxdur, gedər. Gedər, hə. Bax, içmirsən təyin? Mən doğa içirəm. İçdə doğa. Doğa soyuq da, özünü zülümə verərsən. Elə bir şey qədə, batıraq yiyəkdə. Nə istəyirsən? Üstün yeməkdə nə xəbər? Ət istəyirsən? Bıra ətə gəlmsən? Gəlmsən mən. Mən o kişini tanımıram, mən nə işim var burada? Gəl, mən tanıyıram. İşbəşə də bu dilqəndə ölə. Mənə bax. Sən bir dənə mən üçün power bank tapa bilərsən. Bunu haradan tarpırsınız? Niyə sən power bankı? Bu, telefonun zariyyatikası qutarır, bir dənə bunu zabatımla təhlil eləyək bunu. Açsən, takım şunura da? Yo, yo, Manchester'in oyunu gedir, mən ona hərdən baxıram. Yaxşı, tapanda gətirərsən. Atımısan, menşi. Demə, demə onların yanda. Onlar bolşad. Nəysə bir sualı olan... Vallahi, onlar bir sual verim. Onlar bir sual verim. Olar, olar. Bol. Bu boyda badandan belə bir səs, yani ki, vəl həbibil əkkənə zulmü yapar yadı, vəl kum küləy. Sən elə bil ki, Avropanın küləyi tutub oğlum. Buyur. Başa düşmədim onsuz da. Molla əmi, bu yalan danışmaqdır, aldatmaqdır. Bunlar günahdırmı? Bəli. Bəli, ən vacib şeylərdən biri odur ki, aldatmaq olmaz. Yəni,
məkruh sayılır. Yəni, olmaz aldatmaq, qəti olmaz. Yəni, yoldaşı və aldadarsan, qardaşı və aldadarsan, dostu və aldadarsan, bu, böyük bir günah sayılır. Yəni, bunu eləməsin daha yaxşıdır. Molla əmi, məsə mən gecələr acanda mədəmi peynirlə, pomidorla aldatıram. Bu günah deyilmi? Oğlum, sən o qabağındakı doğanın surokuna baxmışdın. Keçməmişdi ki. Sən o sualı diyetoloqa versin, daha yaxşı olar. Mən bilmərəm. Molla əmi, futbolçular da bir-birini aldadırlar topla. Bilsin necədir, onlar hücuma keçəndə elə bilsən ki, sağa keçəcəklər. Amma soldan çıxıb gedirlər. Aldadırlar bir-birini futbolçular. Bilirsən, evladım, gəl belə danışayı. Bu futbolçuların allatmağı ki var, yəni bir-birinki alladırlar, bu onların işidir. Yəni o günah deyil, onun işidir. Amma bir şey də deyim ki, əgər futbolda allatmaq günahdırsa, onda mən deyim ki, bizim futbolçuların hamısı ən təmiz, pak insanlardır. Onda Messi cəhənnəmlidir, Messi. Ma, onlar vəli cəhənnəm odunda yanacaqlar. Vəli Qüm və Messi, vəli Həbib və Rənaldo, onlar hamı cəhənnəmdə yanacaqlar. Ronaldo başlanacaq olmaz. Vəli, vəli bir sual da verim. Boksdan sağ göstərib sol vurulmaq günah deyilmi? Biz dedik ki, sual verək, məndən də cavab alaq. Yaşa. Da demədik ki, zəbatüm, təhriy, Vəl həbibi şit qüli. Yəni, burada şitli yediyək. Burada məclisdir, onun üçün də normal sualı ver. Belə Moğlanı həyata baxa, dağ kimi oğlanla ilandan gedirir. Bunu niyə çalmır, oylanmaq beləsini? Beləsini ilan tapın. Moğlanı sevgiyə inanırsınız. Bu mənim gözümə nəsət biraz belə... Oğlum, sən öz cinsivi bir yoxlatdır. Powerbank demişdin, gəldi. Amma Manchester vuru var birin. Ağla. Övrəm. Ağla. Mənə bax, bir dənə bunu da qoy zarətkəyə. Bu nədir? O şeydir də o... Qalyan, qalyan. Sulu qalyan da belə şeylə çəkirəm. Elektron da. Elektron. Elektron da. Mat salassan, bu yasasən. Bir yasasən, axıda diskotekaya çevirməsən, mənə keçən də. Doğğa söyüxdə, özüvə yazıqın gəlsin. Mən də acıq doğğadır. Ya qardaşım, xəbər yoxdur ətdən. Ətdən xəbər yoxdur. Kimin ətindən? Nədə pişir, dənə pişir mi? Mən dərman atmalıyam, dərman. Neşiyən qartalsan, gözdə də bir də. Ət ha, ət ha. Söyüxdür, isi deyə, özüvə yazıqın gəlsin. Qardaşım, olma bir qarpız kəs gətdi orda. Gətirdilər dediyim boyaları. Bacı gətirdilər, amma niyə rəkol boyaları mənə çatmadı? Çünki həm daxili məkanlar, həm xarici məkanlar üçün divar və fəsadlarda güvənərək istifadə edə biləcəyimiz markadır. Çatlamır və qopmur, zəngin rəng çeşidinə də malikdir. Deyirəm, bacı, sən nə qədər bilirsən? Mən sənə çətin kələk gələm. Akılından bilə geçirmə. Heç də, mən başlayayım da onda. Gör, nələr alışam. Predo bezləri, salfetkaları. Bax, uşağın dərisini nəm saxlayır. Gecə səhərə kimi nə vaxt narahat oldu, salfetkan böyründədir. Bildi mi? Yaxşıdır. Amma bunları niyə almışsan? Demədin, şad xəbər var. Şad xəbər qardaşım bil gələcəkdir, onu deyirəm. Sənin qardaşın gəlmək nə vaxtdan şad xəbər olub? Xan, bir də xanların zəhmət olmasa. Deməli, mənim bir qohum var. Buna düz 38 ildən sonra elçi gəlib. Mən də dedim bir qohum kimi, gəldim bu Quicksən qora alıb, dedim, qoy göndərim mən də ora. Yəqin sizin xəbəriniz yoxdur da, bu Quicksin məhsulları təkcə Bakıda deyil. Bütün bölgələrimizdə elektron mallar satılan bölməsində ala bilərsiniz. Çay güvəndir, çay istirahətdir, çay dostluqdur, çay qonaqpərvərlikdir. İstər açıq olsun, istər tünd. Hər nə olur olsun, əsil çay olsun. Çay Azərbaycan süfrəsinin əvəz edilməzlərindən biridir. Əsil çayı Şirlankanın bağlarından evlərinizə gətirdik. Tudor, əsil çay budur. Nəsə kiminsə bir sualı? Məşəri bir qəl. Molla, mənim bir sualım var sənə. Deməli, son vaxtlar çıxacam şəhərə, baxıram bu ərəb turistləri... Nə oldu, qardaş? Maraqlıdır. Bu ərəb turistləri şəhərdə doğulubdur. Bəli. Baxırsan, biri gedir,
dalınca da, o ərəbin bir gedəndə dalınca da 4 dənə arvad. Bəli. İndi ma bu maraqlıdır, ma sən bunu denən görüm. Bəli. 4 dənə arvadı saxlamaq, almaq 4 arvadı. Ona mən icazə varmı yoxsa yox, ona madim mən işimi bilim. İndi bədümləm. Mənə də deyəm. Dəl qonblin. Dəl huzi. Mənim balam, 4 dənə arvad almaq olar. Qulağız, olar. Buna qurban olduğum icazə verib. Amma evdəki arvad icazə vermir. Ondan düz gəlmir. Olsun evdəki ilə problem olar, ona görə birinci onu dilə tut. Hə, burası mənim balam deyirəm, mən səndən yaşca böyük olaram hardasa. Bəli. Bu onda belə belə bir şey deyim sən. Bəli. Bu arvaddan xəbərsiz evlənmək olar mı yoxsa yox? Onu madem mən özümə bir gün ağlayım. Bilirsən, özünə gün ağlamaq çox yaxşı şeydir. Amma sabah səni arvad tutsa, sənin anan ağlayacaq. Bəli. Onda molləyəmin, qulaq as. Bəli. Deməli, mənim əvvəllər əlim aşağı idi, imkanım yaxşı döydü. Belə şeylərə pis baxıyordum da. Sonradan əlimə 1-2 manat pul gəldi, özümü tutdum. Ondan sonra fikirləşdim ki, pulun varsa niyə də alıb saxlamayasan, qarvadı? Bu var, nə olur qardaş, nə? Eyləncəyə danışdı, sana güldüm. Sana yat söhbətlər, onlar var mı saxlamaq? Eşdirəm. Deyirəm ya, pulun varsa niyə alıb saxlamayasan, bu dünyaya bircə dəfə gəlirik, dənə? Bəli. Mən sənə onun da qaydalarını izah edeyim. Bir halda o olar ki, 4 dənə arvad, 3 dənə arvad saxlamaq, baxır onları necə saxlamaq. Əgər hamı yeyini baxacaqsansa, olar. Məsələm üçün, birini bodruma, birini nabrana aparsan, onda olmaz. Birinə zabatum ləhin dəl porşi vəl həbibil qiyyə ənnə priyus. Yəni birinə porşi, birinə priyus alsam, onda onlar yola getməz. Mən baxıram ki, elə biraz pulum var qaşınırsan, yəni indi bax. Yox, çinməmişəm, ona görə qaşınıram. Söhbət qeyir. Sən elə o pulu götürüb öz anana, bacına xəcdəsin, daha yaxşı olar, çəm gedib o dişi vinilliyə verməkdən sən. Yaxşı söhbət. Döğə, sən döğə. Mənə döğə. Qardaş, oğlum, qarpız mı oldu? Nə? Qarpız mı oldu, qarpız gətdən onu? Bak xərəf də, 10 mat pul yazdıra, 20 matı qarpız yemək istəyir. Ətdən ərhəbə. Nə? Maça var, gəmirərsən. Sən başa düşmürsən, mən sər tezənə heç nə yeməmişəm, mən dərman atmalıyam mən. Nə dərmanı? Bu mədə həzm eləsin də, yaxşı, yeməyi həzm eləsin. Yəkə həzm eləyəsən də. Mən bir söz, burada 07 var, kimində o 07? Qabağa belə qalxıb, camatama 07, kimində səndir? Sənə də? Nömrəsi nədir oğlum? 222. Yox, məndə langoruz yerdi. Nə langoruz yerdi? Səndə də mənə başı sürə bilmirəm, başı sürə bilmirəm mənim. Nəysə, nə olur? Sən nə deyir, kimsən 07-sidir, qabağa azad qalmış, saxlılır, mani olurlar. Mənə bax. Onun arxasında yazılmayıb. Zato ne kredita. Sən də 07? Yəni, onun asarı, mənə bax, oradan asarı qoymuşam, oradan götür bir dənə onu dala ver, ola bilsin, yolu bağlamışam. Başqaçsan, sən mollasan, bunu dəyərləşdirək. Mənə bax, onun o 8 dənə basabiki var, mən bura gələndə nəfəsim ahantısına qulaq asırım. Bir dəm xod deyərsən, səsi gəylər, onun oturan kimi xodunlar. Yaxşı? Aleylican sən idin bə ya. Vallahi, ola bir sual verim. Bəli, evladım, buyur. Vallahi, oğlanla qızın dostluğuna necə baxırsınız?
Sən bu məni aqidəmdən ayıracaq. Sən canın şərifi çək o yanamanla. Belələrə rast gəlmir də aybənizə. Buna bax. Molla əmi, bir sual da məndə var Molla əmi. Mən çoxdan, çoxdan, laf çoxdan bir 50 dollar birinə nəzir verdim. Nəzir. Bəli, əla. Ümumiyyətlə nəzir vermək insana çox xeyir gətirər. Yəni onun savabı sən üçün böyük olar. Yaşa. Ha, küçədə görərsən, və yaxud da ki imkansızı görərsən, ona əl uzadarsan. Yəni onun savabı sən üçün böyükdür. Bildim. Mənim əsas sualım belədir ki, Molla əmi. Mən elə bir şey o 50 dollar verəndə dolların kursu 78 idi. İndi 1.70-dir. İndi mən deyirəm ki, yəni bu dollar qalxdıqca mənim savabım da qalxır mı? Mənə çox maraqlıdır. Mənim balam, gəl buna biz belə yanaşaq. Yanaşaq, ha. Fərqi yoxdur, sən buna dollar verərsən, manat verərsən, bayaqıdı euro verərsən. Əsas odur ki, sən bu savabı qazanıb, onu vermisən. Yaşa. İndi gəl yaxşı, belə baxaq ki, sən onu verəndə 78 kurs idi, indi baxalıb çıxıb, kurs dəyişibsə, sənin savabın düşübsə, qalxıbsa, onda dollar oynayanda sənin savabın qalxacaq, düşəcək, oynayacaq yerindən. Yox, mənim balam. Nə vermisən, o da qabılıdır. Yaşa, yaşa. Bəs, Molla əmi, ehtiyac olan insanlara kömək eləmək necə? Borcumuzdur. Borcumuzdur. Birbaşa borcumuzdur. Mən nəyə görəm? O bilirsən nədir? Zabatüm. Zabatüm? Fəhli. Fəhli. Qonmadı pət. Pət bal. Yəni, verirsən, ver, vermirsən, cəhəndəm olur. Yəni, nəyə görə dedim Molla əmi, mən tez-tez TikToka girirəm bu canlı yanda, görəm ki, orada deyirlər ki, kömək eləyin, kömək eləyin, şir atın, tıqlayın, bizə dəstək verin, heç olmazsa bığlı papaq atın. Yəni, bizim sizin ehtiyacımız var sizin dəstəyinizə, onlara mən kömək eləyirəm, dəstək verirəm, mən savab qazanıram, qazanmıram. Bilirsən mənim əzim, bu TikTok cəmaati bir tarifib. Bunlar başa düşmürlər ki, elə pulu qazanan TikTokdur. Mənim də var, mən də açmışdım, ərdəm. Girirdim, mən bağladım onu. Bilirsiniz necə, əvvəllər bir bu şirdi, nədi atırlar, orada onu qardaşlığa, yoldaşlığa, hörmətə atardılar. Amma indi onu qız tutmağa atırlar, açılır, özünüz bilirsiniz də. Onun üçün də mən də gördüm ki, mənim yerim deyil bu. Nə qədər özümü öldürdüm, nə qədər özümü öldürdüm, nəinki şir. İnan, heç sıçan atan olmadı mənim. Hansında bağladım. Bağladım. Aliqax Molla sən idin orada TikTok'da. Bəli, Aliqax Molla. Bəs Molla əmi, burnunu kəstirmək olarmı? Yaxşı burnum var, belə bərk burnum var. Onu kəstirmək olarmı? Ha, vəhdədil bəyiklə mustil əbi yəkə burun. Biri sən necədir evladım? Əgər o burun, yox, bir sən dəymək olmaz. Dəysən günah. Bir halda ki, əgər o burun, sənə əziyyət verirsə, məsələn, binanın küncündən çıxanda səndən qabaq bırın çıxırsa, məsələn üçün çay içəndə ağzından qabaq bırının girib çıxırsa, məsələn üçün dənizdə arxası üzəndə cəmaat hamı çölə qaçıb deyir ki, dənizdə akula bax! Onda məhkürü sayılır, onda gedib onu kəstirə bilərsin. Onu götürdürə bilərsən, balacalaşdırə bilərsən, günah sayılmaz. Manchester BB. Doğrudan deyirsən? Neçə atmışdın? Yo, çox qoymamışdım. Elə belə, yüngür vardı, 10 manat atmışdım, görə nə gələr, gələr, fərək. Vallahi, olar mən də bir sual verim. Buyur, evladım, buyur. Onsuz da bayaqdan bunlar hamısı elə giz-giz suallar verirlər. Buyur. Adamlar var ki, görürsən ki, qonşunun haqqını yeyir, insanların haqqını yeyir, dostun haqqını yeyir, amma marketdə halal qalpaz axtarır. Necə baxırsın ona? Adamlar var ki, görürsən ki, gözü doymur, rüşvət alır, amma qızına halal ər axtarır. Necə baxırsınız bu işə? Adamlar var ki, insanlıqdan danışır, amma anası, atası qocalar evindədir. Necə baxırsınız bu işə? Velkuminən əstən dahil il fəryad elə danışdın
bütün vücudumu sirkeladın. Helal olsun sana. Dör, neçə ildir sana böyle suallar vermedin? Helal olsun sana. Bayağıdan yoksa bu giz bir madem ne zarladım. Bu deyir, ben ne bileyim, bunu ne zarlayayım. Gəlin, gedək bir qabırsanlığa. Bir orada, baxın orada yatanlara. Görün ki, bu dünya necə vahdadır. Şəmə hicrə fani. Yəni ki, qısası fani dünyadır. Dediyin sözlərin birin tərcüməsi düzdürsə mələ. Biri düzdür ola. Gəlin, gedək. Molla. Gedim, gedim. Mən molla ilə yüngül barışım var. Molla. Sən mənim canım oldu yenə. Sağ ol. Dəstəmazın bozuldu. Gəl bura gör. Qara gedim ha, təzdən alam. Yandım hocam. Gör nə deyirəm molla. Məni çox narahat eləyir. Mənim bir dənə şuluq işim olub orada. Nataşan var. Bir də əllərini öpürlər. Balaca bir dənə Vladimirim var. Mən tez-tez buradan ona pul göndərirəm. Eşitdiyimə görə bu Nataşa bu puldan dərəsinə xərcləyir, anasına xərcləyir. İndi mənə maraqlıdır. Savabı Nataşa qazanır, yoxsa mən qazanıram? Bilirsən necə deyim? Şübhəyi əhdədil. Yaşa. Yuli məstəy fənd cümləyi əhdə bülbül. Sən onların başını bıraq, yəni mənə de onun padruqası var yoxsa yox. Baba, uşağı məktəbə yola salmalıyam. Müəllimə bir-iki dənə ləvazımat deyib. Mənim üçün də sözünüzü oyalım, bu məktəb ləvazımatının oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Bundan başqa, biri-birindən gözəl karandaşlar, pozanlar, qələm yonanlar, markerlər, ofi və saytdan şagirdləri sevindirəcək karandaşlar. Hələ üstəlik ofsayt da İzə nəşriyyatının biri-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə eləyin də, onların hərəsindən 3 dəstə yığın. Salam mələküm, mən çox istəyirəm. Mən özüm əslində musiqiçiyam. Bu tikinti sayəsindən belə deyək, anlayışım yoxdur. Evimi də təmin etmək istəyirəm. Mənə nə kömək edə bilərsiniz? Nə məsələ? Gözəl insan, restoran müdürü həmişə ən yaxşı yeməyi özü yeyir. Mən də öz evimi Magnanın profilləri ilə, boruları ilə, radiatoru ilə təmir eləmişəm. Da bundan gözəl nə? Məncə də ən gözəl cavabı siz verdiniz. Həm də yerim aldı. Xeyir özümüzə qalsın. Əla, mən artıq seçimi etdim. Seçimim Magnadır. Salam əleyküm. Ay, sağ ol. Qardaş, gəl bir Natinin laylə vahvesindən təqdim edim sənə al. Yox, qardaş, mən hər yerim malı yemirəm. Nati bir Azərbaycan brendidir. İllərdir ləzzətli vafli və peçenilər təqdim edir. Hər dadanda sizə xoşbəxtlik verən laylay vafilləri və oleyin şokolad dördüklü peçenləri. Xoşuma gəlməsə pulu deməyəcəm. Razılaşdıq. Bir dəfə dadsanız, hər gün Natinin şirniyyatlarından yersiniz. Bunu bəyəndim. Bir dənə buna baxın görün. Bax, deyə baxın. Hər bir çeşiddə var. Bu da bəyəndim. Buna dana baxın. Gəlin də belliyə. Mən bunları yığım verim sizə. Siz evdə uşaqlarla baxın. Nə gözəl. Buyur. Söhbət eləmək olar. Çikonuzdan olar. Vay, Qutar bey. Çikonun yeni qara yıldırım tum vardı. Elə dadlıdır ki, alan kimi Qutar bey. Söhbət eləyin də. Nə söhbət eləyim? Çikonuz yox, bir şey yox. Bir dəqiqə. Söhbət edin, söhbət edin. Səhərə kim buradayır? Çünki onun qara yıldırım tumları.